Fevralın 19-da Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbuhi Hüseynovun sədrliyi ilə Basta Infocom saytının baş redaktoru Mustafa Hacıbəyliyə qarşı qaldırılmış cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Məhkəmədə ittiham tərəfinin cəlb etdiyi şahidlər Zülfiyə Babayeva və İlahə Xalidova ifadə veriblər. Vəkil Osman Kazımovun və Mustafa Hacıbəylinin suallarına cavab verən şahidlər məhkəmədə bildiriblər ki, onlar Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevlə bağlı yazıdan narahat olub. Şahidlərin heç biri həmin yazıdan bir cümlə belə xatırlamayıb. Elmar Vəliyevin yıxılmasından yazılmışdı. Orada ixtişaşa çağırış var idi. Ona görə qorxdum deyə cavab veriblər. Mustafa Hacıbəli bildirib ki, Elmar Vəliyevin yıxılması sərlövhəli məqalə istintaq tərəfindən ekspertizaya təqdim olunub. Lakin istintaqın özünün cəlb etdiyi ekspert rəy verib ki, bu məqalədə hər hansı çağırış yaxud qanun pozuntusu yoxdur. Bu yazı ötən illərdə Elmar Vəliyevdən şikayətçi olan müxtəlif vətəndaş şikayətlərini əks etdirir. Şahidlər məqaləni səhv salıblar. Hakim bir neçə dəfə şahidə ünvanlanmış suallara cavab verməyə çalışıb. Vəkil Osman Kazımov buna etirazını bildirib. Şahidlərin ifadələri dinlənildikdən sonra Mustafa Hacıbəyli onların ifadələrinin yalan olduğunu bildirib. Bu ifadələrin sübutlar siyasından çıxarılması barədə vəsatət qaldırıb. Məhkəmə məsələyə sübutların qiymətləndirilməsi mərhələsində baxılacağını qeyd edərək vəsatəti baxılmamış saxlayıb. Məhkəmə prosesi fevralın 21-də saat 9:30-da Mustafa Hacıbəylinin ifadəsi ilə davam edəcək. Məhkəmə iclasından sonra jurnalistlər şahidlərdən açıqlama almağa cəhd etsə də, həm Zülfiyə Babayeva, həm də İlahə Xalidova açıqlama verməkdən imtina etməklə kifayətlənməyərək nədənsə öz üzlərini gizlətməyə çalışıblar. Hacıbəylinin müsahibəsinə siz idim narahat olan? Xahiş edin, jurnalistlə müsahibə verin. Yox, mən deyildim. Necə siz deyildiniz? İndi bayaq məhkəmədə... Məni çəkmədirəm. Bayaq məhkəmədə siz deyildiniz, yəni ki, bəs həyəcanlanmışam, narahat olmuşam. Siz zaten. Mən ümumi, mən mübariz olsam. Mübariz deyil onun adı, Mustafa'dır. Adım zöhr edərdilər də. Müsahibə verə bilərsiniz məhkəmə prosesinə bağlı. Yox. Siz şahid deyildiniz, siz axı prokurorluğa şikayət vermişsiniz. Am demədiniz, bəs mən narahat olmuşam, mən nigaran qalmışam. Mustafa Mehdi. Mustafa Hacıbəyli. Hacıbəyli yox, Mehdi. Mehdi və adam yox idi orada. Başqa məhkəmədə oldu o. Xanım, mən sizi tanıram da, məhkəmədə görmüşəm sizi. Sözünüz şikayət vermişsiniz. Necə? Niyə səbirləşirsiniz? Narahat oldunuz yenə. Mən şikayət edəcəm, siz mənə şəxsən. Eləyin də, söyrəşmişsiniz onu şikayət eləməyə yalanla. Heç. Nə oldu? Alo. Mən şikayət edəcəm. Əsəbləşməyin, xanım. Alo. Gəl. Xanım, çək.